döyüşlerinden alaqa bizim birinci Qarabağ müharibəsi ve ikinci Qarabağ müharibəsi döyüşlerinde baş veren yaralananlar ve diğer şehitlerimiz de var. Həmin şehitlerden biri de Əlif Hacıyevdir. Məktəbimizin 7 asili şagirdleri Əlif Hacıyevin xatirəsində səhnəcik hazırlayıblar. İndi isə səhnəmizə 7 asili buyursun. Həmin gün şəhərə qəribə səssizlik çökmüşdü. Bu adamlarda təşviş yaradırdı. Artıq neçə illər idi ki Xocalı belə uzun sürən səssizlik görməmişdi. Günorta olmasına baxmayaraq hələ də atışma səsləri eşidilmirdi. Bunun nə demək olduğunu ilk anlayan aeroportu qoruyan dəstənin komandiri Əlif Hacıyev oldu. Onun əmri dəstənin bütün üzvlərinə çatdırıldı. Cəsarəti, igidliyi də döyüş dostlarının şəhər əhalisinin məhəbbətini qazanan Əlif yalnız özünün bildiyi gizli rabitə vasitəsilə mərkəzə məlumat göndərdi. Səngərdəki müdafiəçilər şəhərin mülki əhalisi də xəbərdar edildi. Xocalılar yanılmamışdılar. Axşam qaranlıq düşər düşməz şəhər üç tərəfdən ateşə tutuldu. Ağır toplardan, tanklardan mərmilər yandırılır, qumbara atanların səsi qulaq batırıldı. Düşmən əsas qüvvəsini aeroportda yaratmışdı. Bunun belə olacağını bilən Əlif, əvvəlcədən girişdə müdafiə istiqamları qurdurmuşdu. Birinci hücum asanlıqla dəf edildi. Vurulmuş düşmən tankı aeroportun qarşısında od tutub yanırdı. Müdafiənin güclü olması düşməni heyrətləndirdi. Əlif qəflətən dayandı. Yol təpəyə qalxırdı. Bu onu həyəcanlandırdı. Püskü üçün əlverişli yerdi. Geri qayıtdı. Döyüş dostlarına tapşırıq verdi. Mən təpəyə qalxacağam. Mən işarət verməyəcəm. Düşmənə hücum etməyəm. Əgər güllə atsa onunla gedim. O qaranlığa doğuşdu. Hamı nəfəsini dərmədən qorxu və həyəcan içində gözləyirdi. Şaxta insanları qılın səkkəsi hər dəqiqə bir il kimi keçirdi. Qəflətən təpənin lap başında od püskürdü. Avtomat tüfəngindən ateş açıldı. Əlifin çiyninə, digəri qoluna dəymişdi. Güllələr onu yerə sərsə də özünə tez gəldi. Birdən ermənilərin çox yaxınlıqda olduğunu duydu. Hətta yaxşı bildiyi erməni dilindəki danışığı da ayırd etməyə başladı. Əlif bütün gücünü toplayıb, soyuq silahla düşməni qətlə yetirdi. Akop dibindən kəsilmiş ağac kimi yerə sərildi. Çaxnaşmaya düşən erməni yaraqları Əlifi gülləyə tutdular. Ağır yaralanmış Akopu götürüb təpənin arxasına çəkildilər. Əlifin soyuq suda tutan əli qarın üstünə düşdü, gözləri yumuldu. Əlif Hacıyev onu bilmədi ki, onun haqqında minləri dastanlar yazıldı. Əlif Hacıyev onu bilmədi ki, onun son gülləsi Xocalıdan Şirliyə pənah gətirən neçə əmiyyəlisini xilas etdi. Əlif Hacıyev bilmədi ki, yüzlərlə yerdə olan çarqalara onun adını verdilər. Əlif Hacıyev onu da bilmədi ki, onun ölümündən sonra ona milli qəhrəman adı verildi.